Gene yaşlı oturmuş kişi daha. Bir bir görüşüm sizin. Tamam. Yüzünüzü başörtü yanımıza. Sağ olun. Var olun dostlar. Ben bu günleri məxsus olarak size teşekkür için gelmişim. Siz çok büyük bir iş bacardınız. Hansı forma uygundu, ben orada dayandım. Öyle yaxşı. Aha. Ha, demeli, yok. Ülkemiz çok gergin bir mertelerden geçir. İlham Əliyev ciddi şekilde tereddüt edir ki, Azerbaycan'ı Rusya-Belarus yoluyla aparsın mı? Onun tereddüdünü geçirir. Ona göre de bak, bu son vaxtlar, bu represiyaların güclənməyi o tereddüdün əlamətidir. Beynəlxalq aləmdə də ölkəmiz ciddi şəkildə təklənir və ölkədə represiya da çox ciddi şəkildə güclənir. Bugün Tofiq Yaqublunun aclığının 17-ci günü. 17 gün 60 yaş olmuş bir gerçək Qarabağ qəhrəmanı aclıq eləyir. Bundan əvvəl də 18 gün aclıq eləyib. 2 dəfə cərrah əməliyyat keçirdi. İndi siz onun vəziyyətini düşünün, təsəvvür edin. Onun həyat yoldaşı Maya xanım da, bu fədakar qadın, olmazın əziyyətini indiyə qədər çəkmiş bu fədakar qadın da 15 gün açlıq edir. Bəxtiyar Hacıyevin sizin aclığınızın səhv eləməmsə 13-cü günüdür. Və Bəxtiyar Hacıyevin məhbəsdən göndərdiyi o təsirli müraciətə mən diqqəti cəlb eləmək istəyirəm. Bəxtiyar Hacıyev bu ölkədə çox yaxşı yetişmiş, yüksək təhsil almış gənc siyasətçilərdən biridir və ölkədə normal bir, hətta normala yaxın bir hakimiyyət olmuş olsaydı, Bəxtiyar Hacıyevin qabiliyyət və bacarığından millət kimi istifadə edərdi. Əvəzində biz nə görürük? Bu adam çox ciddi şəkildə sıxılıb, indi deməli asıl bir tərəfdən, cəmiyyətdən dəstəyin azlığı da başqa bir tərəfdən sıxıb və gördüyünüz kimi çox təsirli və həyəcanlı bir müraciət göndərib. Dünən biz 20 yanvarda şəhidləri yad etməyə getmişdik və siz hamınız ən azı onlayn şahid oldunuz. Yolları bağlayıblar, minlərlə adamı geri qaytardılar, saatlarla bizi yolda saxladılar. Ayırdılar, parçaladılar, kiçik gruplara böldülər, zorakılıq da oldu hətta bizi ayıran zaman və indi utanmadan ana rəhkivanı həbs ediblər ki, güyə orada qaydalara ana rəhkivanı bozmaq. 30 sutqa inzibati həbs veriblər, səhv eləmirəmsə başqa həbs olunanlar da var, dedilər ki, dəqiqləşdirməmişəm, Müsəlman Birliyi Hərəkatının nümayədələrindən həbs olunanlar var. Yəni bunun hamısı nə deməkdir? 20 yanvarı belə siyasiləşdirib, müxalifətə qarşı təzyiq elementinə çevirmək. Ölkədə ən fədakar və üstəlik də Qarabağ qəhrəmanı olan siyasətçiyə bu qəddarlığı nümayiş etdirmək. Ölkənin yeni nəsil ən perspektivli siyasətçilərindən birinə qarşı bu qəddarlığı nümayiş etdirmək. Bu açıq-aşkar siyasi seçimdir. Azərbaycan xalqını əzmək cəhdidir. Növbəti dəfə cəhd edirlər ki, Azərbaycan xalqını sustursunlar və belə bir vaxtda siz dövrəyə girirsiniz. Siz, mənim əziz cəhbəçi əqidədaşlarım, müsavatçı dostlarım, başladınız bu kampaniyaya artıq 13 gündür, aramsız, bəzi səhhətində problem olanları əvəzləyərək bu siyasi marafonu davam elətdirirsiniz və istəyirəm Azərbaycan xalqı bilsin ki, bu 13 günlük açlıq hərəkatında bugünə qədər 27 nəfər fəal iştirak edib. Bu cümlədən 25 nəfər xalq cəfəsinin funksioneri, 2 nəfər müsavatçı dostumuz bu prosesdə bugünə qədər iştirak edib və bu 27 nəfərin ikisi bizim cəsur xanımlardır. 6 nəfəri Azərbaycan Xalq Cəfəsi Partiyasının şöbə sədrləridir. Arasında veteranlar var. Gənclər var, hamısı cəsur adamlardır, hamısı fədakar insanlardır və bu insanlar nəyə görə belə bir çətin məqamda sinələrini verdilər qabağa və dedilər ki, biz məhbəsdə əzmək istədiyiniz, sındırmaq istədiyiniz, öldürmək istədiyiniz o cəsur adamları təş qoymayacaq.
Çünkü bu insanlar vətəni, milləti gerçəkdən də təmənnasız sevən insanlardır. Var olun dostlar. Sizinlə fəxr edirəm. Və sizin kimi və məhz sizin kimi insanların sayəsində bu ölkəni əliyiblər hələ Türkmenistan'a, Şimali Koreya'ya çevirə bilməyiblər və sizin bu aksiya bir daha nümayiş etdirdi ki, heç çevirə bilməyəcəklər də. Bütün zamanlarda Azərbaycan xalqının bağrından ən cəsur oğul və qızları çıxıblar və onun təəssübünü çəkiblər. Bütün zamanlarda. Baxın, dünənləri biz anım mərasimində getmişdik. 20 yanvar necə baş verdi ki? Güya o zaman bütün Azərbaycan xalqı barikadalarda deyildi ki. O zaman da biz o Rus tanklarının qarşısına əli yalın çıxan insanlar həmin gecə 10 minlərlə insan idi. Heç 100 minlərlə deyildi ki. O zaman da xalqın seçmədiyi hökumət orada həmin o barikadaların qarşısına əli yalın çıxıb millət təəssübü çəkən insanlara olmazın iftirasını atırdı. Amma sonra nə oldu? Sonra bütün millət həmin o 10 minlərlə insanı bağrına bastı, dedi ki, onlar bizi təmsil edirdi. Biz Azərbaycan xalqıydıq, elə o barikadalarda olanlar. Və onların öldürülməsi, onlara qarşı o iftiralar bütün Azərbaycan xalqını ayağa qaldırdı və sonra görürsünüz ki, şəhidlərin dəfnində milyondan artıq insan iştirak elədi. Nə deməkdi bu? Yəni, xalq hər zaman, hər yerdə hamılıqla yığışıb getmir. Onun içindən ən cəsur elçiləri, təmsilçiləri çıxır qabağa, sinəsini verir qabağa və onlar millətin bütövlükdə sözünü deyirlər. Siz də həmin o cəsur insanlarsınız. Siz əslində bugün bu prosesə 27 nəfər qoşuldunuz. Yer azlığına görə bu qədər oldu. Əslində Azərbaycan Xalq Cəbhəsinin, başqa müxalif dostlarımızın sıralarında çox adamlar var idi ki, bu azlıq aksiyasına qoşulmaq istəyirdilər. Amma yer məhdudluğu vardır. Amma bu 27 nəfər əslində milləti təmsillərdi. Millətin mənim övladlarımdan əl çək hayqırtısını siz səssizcə burada oturub özünüzə qəsd etməklə eşitdirdiniz. Bilirsiniz, məhbəsdə olub, amma cəsurcasına sınmayıb, ruhdan düşməyib. Azadlığın üçün acılıq eləmək çox böyük cəsurdur. Amma bunu üstəlik dostların üçün eləyə bilmək. Yəni, sən nisbi də olsan azadlıqdasan. Sən özün deyilsən o məhv edilən. Sən özün deyilsən o azadlığı tam əlindən alınan. Amma sən onu öz dərdin kimi çəkirsən. Onu öz faciən kimi yaşayırsan. Və real həyatda birimiz hamımız üçün, hamımız birimiz üçün şuarını əməldə gerçəkləşdirirsən, bu çox böyük cəsurluqdur. Ona görə də mən sizə dönə-dönə minnətdarlıq eləyirəm. Bəli, Bəxtiyar bəyin həmin o təsirli müraciətində belə bir məqam vardı. Cəmiyyətin layiqincə dəstək verməməsindən bir küskünlük elementi vardı. Əslində, çox adam onu hiss edir. Heç sizin aksiyaya da mənə itiraf edirəm ki, Azərbaycan cəmiyyəti bu günləri tam adekvat reaksiya vermədi. Amma biz fərqindəyik ki, Azərbaycan cəmiyyətini bir siyasi eksperimentlə əzə-əzə bu hala salıblar. Və bizim xalqımızdan küsməyə heç bir halda, ən çətin situasiyalarda da haqqımız yoxdur. Onun ən yaxşı oğul və qızları hələ də ayaqdadır. Səngəri tərk eləməyiblər. Ön səngərdədirlər. Hər şeyi gözə alıblar. Heç nədən çəkinmirlər. Həbs qorxutmur. Aclıq qorxutmur. Polis zorakılığı qorxutmur. Və biz necə ki 33 il bundan əvvəl o Rus tanklarının qarşısında əyləşmişdik. Üstümüzdən keçsə də müstəqilliyimizdən vaz keçməyəcəyik. İnsan kimi yaşayacağıq. Az yaşayacağıq, amma insan kimi yaşayacağıq. Millətimiz azad olacaq deyirdik. Bu gün də obrazlı şəkildə həmin mübarizə davam edir bu 33 ilin ərzində və siz canınıza qəsd eləyərək bəli 10 gün, 13 gün, 15 gün, 17 gün aclıq eləyəcəyik, amma təslim olmayacaq, dostlarımızı tək qoymayacaq, mesajını verirsiniz, böyük şəxsiyyətlərsiniz və digər suskun çoxluqdan da incimiyin, onları bu hala salıblar.
Biz danışa danışa, şəxsi nümunə göstərə göstərə, bəzən utandıra utandıra, onların hamısını aktiv vətəndaş mövqeyinə sövq eləyəcəyik. Amma onlar o aktiv vətəndaş mövqeyinə gələnə qədər də onlardan küsməyəcəyik, inciməyəcəyik. Biz millətimizin övladlarını təmənnasız və minnətsiz sevirik. Hamısını sevirik. Onların hamısının azad bir Azərbaycanda, hüquqi dövlətdə yaşaması üçün, bax bugün Tofiq Yaqublunun yaşadığını yaşamaması üçün, Bəxtiyar Hacıyevin yaşadığını yaşamaması üçün biz bu mübarizəni aparırıq. Və sizin bu iki həftəlik siyasi marafon ciddi nəticələr də doğurdu. Heç qətiyyən düşünməyin ki, əgər biz siyasi məhbusların azad olunmağına nail olmamışıqsa, nəticələrimiz zəifdir. Xeyr, nəticələr böyükdür. Cəmi iki həftənin ərzində ABŞ və Avropa Birliyi 3 dəfə siyasi məhbuslara azadlıq tələb elədi. Və 2 həftənin ərzində Tofiq bəyin ilk növbədə təşəbbüsü ilə, sonra da sizlərin dəstəyi ilə Azərbaycanın gündəmində bir nömrəli məsələ siyasi məhbuslar məsələsidir. Bu mesaj yayıldı bütün Azərbaycana. Milyonlarla insan bir anlıq oturub düşündülər ki, biz gündəlik qayğılarımızın içində itib batmışıq. Gündə bir təlxəş çıxıb gündəmi məşğul eləyir. Amma sən demə bizim pırıl-pırıl övladlarımız həbsxanlarda məhv edilirmiş. Siz onları düşünməyə məcbur elədiniz. Milyonlarla insanı düşünməyə məcbur elədiniz. Və hökumət çox narahat oldu. Hökumətin narahat olduğunu biz həm də onda gördük ki, bizim veteran cəbhəçilərdən Sahib Rüstəmliyə polis rəisinin müavini səviyyəsində zəng edib təhdid elədilər bu acılığı dayandırmaqdan ötürü. Başqa faktlar da var bu baxımdan. Deməli, narahatdırlar. Nəyə görə narahat oldular? Çünki bütün Azərbaycan və bütün dünya onun fərqində oldu ki, Azərbaycanda repressiya maşını hökm sürür. Xalqını əzməklə məşğuldur. Və ona görə də qətiyyən düşünməyin ki, siz qarşıya qoyulan məqsədə nail ola bilmədiniz. Digər bir məsələ. Əlbəttə ki, təşəbbüs Tofiq bəyindir və sizin əksəriyyətinizi hərəkətə gətirən əsas motiv də Tofiq bəy bu çətin mübarizədə tək qoymamaq idi. Amma axı sizin irəli sürdüyünüz tələblər ilə Tofiq bəyin özünün irəli sürdüyü tələblər bütün siyasi məhbuslarla bağlı. Bütün siyasi məhbuslarla. Siz onların da qarşısında Azərbaycan cəmiyyətinin bir mənəvi borcunu yerinə yetirdiniz. Cəbhəçi dostlarınız Niyaməddin Əhmədovun, Şahin Hacılının, Razi Alışovun, Aqil Hümmətovun, Günhan Kərimlinin, Mütəllim Orucun qarşısında mənəvi borcunuzu yerinə yetirmiş oldunuz. Onlara iki həftəlik aclıq aksiyası ilə azadlıq tələb elədiniz. Siz Azərbaycan cəmiyyətinin danışan dilləri olan və buna görə həbs edilmiş, şərlənərək həbs edilmiş Bəxtiyar Hacıyevi, Əli Əliyevi, Abid Qafarovun, İlham Aslanoğlunun, Əvəz Zeylanlının və digər siyasi məhbusların siyasi miqrant olaraq deportasiya olub gəlib burada şərlənmiş insanların azadlığını tələb elədiniz. O siyasi məhbusların arasında Taleh Bağırzadə kimi, Abbas Hüseyin kimi digər bizim inanslı dostlarımız vardı ki, siz onlara azadlıq tələb elədiniz. Siz ayrı seçiklik qoymadan 100-ə qədər siyasi məhbusun hamısına azadlıq tələb elədiniz. Siz diqqəti, Azərbaycan cəmiyyətinin diqqətini Daxili İşlər Nazirliyinin Binəqədidəki həmin o müvəqqəti saxlama məntəqəsində hökm sürən qəddar mühitə cəlb elədiniz. Orada insani şəraitin təmin olunmasını tələb elədiniz. Baxın, bu gündə Anar Ərkivanı aparıblar ora. Ora onsuz da siyasi fəallar üçün nəzərdə tutulub ilk növbədə. Ona görə də orada o sərt anti-insani şərait yaradılıb. Siz ona diqqəti cəlb elədiniz. Ona görə də böyük işlər gördünüz, əziz dostlar. Kaş ki, sayınız çox olsun. Kaş ki, bütün Azərbaycan xalqı bu örnəkdən, bu müsbət nümunədən ruhlansın və sıralarımıza qoşulsun. Mən başa düşürəm, ayrı-ayrılıqda bu qədər cəsur olmaq çətindir. Bu repressiv maşının qarşısında ayrılıqda bir vətəndaşın durması çətindir. Amma görürsünüzmü, əziz həmvətənlər, hər birinizə müraciət edirəm. Biz çiyin-çiyinə olanda, bir-birimizin acısını, dərdini, problemini paylaşanda güclü oluruq, məğlub edilməz oluruq. Bizimlə bir sırada olun. Azərbaycanın xilası üçün bu çətin mübarizədə bütün Azərbaycan çiyin-çiyin olmalıdır. Əziz dostlar, mən bir daha minlərlə əqidədaşımızın adından, yüz minlərlə soydaşımızın
adından sizlere teşekkür ediyorum. Yaxşı ki varsınız. Ve Milli Şura'nın sədri hörmətli Profesör Cəmil Həsənlinin size mesajını çatdırıram. O Bakıya dönemden sonra xəstələnir. Ona göre gelip size başta çekilir. Sizi yoruxdurmamak için sizin yanınıza gelmir. Mənə dedi ki, onun teşekkürlerini size çatdırım. O da sizinle fəxr edir. Ve Azerbaycan'ı seven her bir şəxs sizinle fəxr edir. Siyasi mövqeyindən asılı olmayarak. O Azerbaycan'ı sevirsə, o ürəyində düşünür ki, hətta mən siyasi baxımdan bu komanda ilə bir yerdə olmasam da, bu cür cəsur adamlar varkən Azərbaycanı tamamilə tapdalamaq mümkün olmayacaq. Nə yaxşı belə cəsur adamlar var. Nə yaxşı özünün sağlamlığını, azadlığını, hətta canını bu millətin xilası üçün qurban verə biləcək cəsur adamlar var. Nə yaxşı ki var siz, əziz dostlar. Sağ olun. Sağ olun. Nə yaxşı ki var. Sağ olun. Sağ olun. Yoksa oturun. Sol verin.